Hamını salamlayıram, mən Gülyəm Yoxra, sevimli dad kanalıma xoş gəlmişsiniz. Mən bugün içi doldurulmuş qış üçün şirin bibər hazırlayacağım. Burada gördüyünüz ərzaqlardan mən hərəsindən az-az götürmüşəm. Amma əsl reseptin miqdarını videomun açıqlama hissəsində yazacağım. Və beləliklə, reseptə daxil olur şirin bibər. Qırmızı, yaşıl, ürəyiniz hansından istəsə, mən qırmızıya üstünlük verdim. Pomidor, sonra günəbaxan yağı, zövqə görə duz, 9%-lik uksus və bibərin içliyi üçün bizə lazım olacaq soğan, yer kökü və zövqə görə acı bibər. Yəni, acı bibəri azalıb və çoxalda bilərsiniz. Beləliklə, indi isə keçək bibərin içliyini hazırlamağa. Deməli, soğanları xırda-xırda doğrayırıq, acı bibəri də doğrayırıq və yer kökünü süzgəcdən keçiririk. Budur artıq mən yer kökünü süzgəcin iri gözündən keçirdim, uzun-uzun. Uzun-uzun olanda görkəmi daha da gözəl olur və soğanı da acı bibəri də xırda-xırda doğradım. İndi isə bir-bir bunları öldürüb suda qızardacağım. İlk öncə soğana biraz buz əlavə edirik və öldürürük. Sonra isə ardınca da yer kökünü əlavə edəcəyik. Soğan biraz pörtəndən sonra indi isə yer kökünü əlavə edib bu qaydada suda öldürəcəyik. Kökü də biraz pörtdükdən sonra günəbaxan yağı əlavə edib, yaxşı-yaxşı qızardırıq. Budur artıq, içliyimiz də hazırdır. Bəh-bəh, necə də dadlıdır. Çörəkdən basıb yemişəm. Hə, indi isə keçək pomidoru, pomidorda məşğul olmaq. Nə edirik? İstəsəz qabığını soya da bilərsiniz, istəsəz soymaya da bilərsiniz. Mən bugün soymayacağım. Mən ümumiyyətlə pomidorun qabığını nədənsə soymuram, nədə istifadə etsəm də. Ət çəkən maşından pomidoru keçirdirik, sos halına gətiririk. Və qazın üzərində 20 dəqiqə bişiririk. Artıq 15 dəqiqədir ki, bizim sosumuz qaynayır. İndi isə bir xörək qaşığı duz əlavə edirik və bir xörək qaşığı 9%-lik uksus stəkan günəbaxan yağı əlavə edib son 5 dəqiqə qaynadırıq. 5 dəqiqə də keçdi və bizim sosumuz hazırdır. Əziz izləyicilər, onu da qeyd edim ki, hələ ki sosunuzun altını söndürməyin. Acı xod da qoyun ki, hələlik biberlərin içini doldurana kimi sos soğumasın. Çünki bizə bu isti-isti lazım olacaq. Biberlərin içini yavaş-yavaş doldurub başqa bir qava qoyacaq. İstərsəniz çay qaşığı da götürə bilərsiniz. İstərsəniz də yekə qaşıq. Yəni sizə necə rahatdırsa. Bu qaydada bütün biberlərin içini doldururuq. Artıq mən bütün biberləri bu qaydada içərisində doldurdum. Sosu da qazın üzərindən ucə düşürdüm. İndi isə bankalara düzürük. Qaydada. Gördüyünüz kimi mənim bankama 3 ədəd bibər sığdı. İndi isə qaynar-qaynar sosdan əlavə edirik. Bankaların içərisini bibərlə və sosla doldurduqdan sonra əlbəttə ki, qabaqcadan, əvvəlcədən qazanda su qoyursunuz.
su qaynamalıdır və su qaynaya-qaynaya bankaları düzürük qazan içərisinə. İçərisinə də dəsmal qoyun ki, bankalarınız partlamasın. Və qapaqlarını örtürük, sadəcə üzərindən qoyuruq. Haradasa belə 30-40 dəqiqə qaynadırıq. Artıq mənim qış üçün içi doldurulmuş biber salatım da hazırdır. Gördüyünüz kimi mən bankaları artıq qaynayan suyun içərisindən çıxartdım. Ağzını isə yaxşı-yaxşı bağlayıb ağız aşağı qoydum ki, beləcə bu qaydada soğusun. Bu qədər əziz izləyicilər, mənim bugün hazırladıqlarım bu qədərdi. Yəqin ki, bəyənərsiniz. Siz də hazırlayın, çox dadlıdır. İndidən hazırlayan hər kəsə nuş olsun. Bu salatı qışda süfrəyə, qonaqların qabağına salat kimi də qoya bilərsiniz və yemək kimi də yerə bilərsiniz. Sizdən xahiş etmişdim, belə bir video paylaşmaq istəyirəm. Sevimli Dadın Bacarıqlı Xanımları adlı bir maraqlı bir video hazırlamaq istəyirəm və onun üçün də sizdən yenə də təkrarlayıram mənim resiplərimlə hazırladığınız nə varsa, qış tədarükü və yaxud da başqa bir resiplər, onları sizdən bir dəqiqəlik videoya qeyd eləməyinizi istəyirəm və vaxtı gələndə o videoları mən sizdən istəyəcəyəm. Hamınızı dəvət edirəm, sizin üçün də, mənim üçün də çox maraqlı olacaq. Sağ olun, izlədiyiniz üçün təşəkkür.